Ona göre de kardeşler, bizden qabaq olanlar, yani sələflər, salihlər, vallahi buna göre ağlayırdılar. İndikilər ağlamır, indikilər gülür. İndiki müsəlmanlar görmüşsə ağlasın, gülür. İndiki müsəlmanlar hansı halına gülür? Ağlamır. Qabaqcada vallahi ağlayırdılar. Buna göre. Ümmətin dərdinə göre ağlayanlar olub. Veya bizdəkilər görürsən ağlayır hərdən. Seriala baxıb ağlayır. Vallahi ha. Bizdəkilər də ağlayır. Fərq kinoya baxıb təsir eləyib. Falan serial baxıb ağlayır. Yəni həmin an hüzülür. Narahat olur. Qabaqçılar başqa şeyə görə ağlayırdılar. Günahına görə. Qabaqçılar ağlayırdı vallahi, hətta sələflərdən biri deyir, ağlamağa səbəb, yəni ağlamağa ən layiq olan yer deyir. Hansılardır deyir. Sən ağla ki, itaat edirsən, birdən qəbul olunmaz. Bunu ağlamasan. Hə, biz itaat edirik, nə qəbul olunmaz, gülürük. Yəni ağla, bunu ağla deyir. Bizdə başqa cür, yəni indiki müsəlmanlar ağlayır başqa şeyə görə. Və ya indiki müsəlmanlara deyirlər ki, bəziləri şübhə salır, vəsvəsə atırlar müsəlmanlara. Ağlamaq kişilikdən deyil deyir. Eşitməmisiniz? Kişi ağlayar deyir. Kişi düşmənin qarşısında ağlamaz. Döyüşdən qaçıb al, qorxusundan ağlamaz. Bu kişi ağlamaz, hə? Bu şücaətlikdən sayılmır. Yəni Rəbbinin qorxusundan ağlamaq, yəni kişilikdən deyil. Yəni bu bəyənilir ağlamaq Allahın qorxusundan. İsmail ibn Zekeriya rahimehullah. Habib ibn Muhammed rahimehullah Zekeriya ibn İsmail hakkında haber verir. Deyir, qonşum idi deyir. Qonşum. Kuntu iza amsaytu sami'tu buka'ahu ve iza asbahtu sami'tu buka. Her defa akşam olanda ağlama səsini eşidirdim. Qonşum idi deyir. Səhər olanda ağlayırdı deyir. Ve geldim əhlinin yanına ve soruşdum ki, nədir onun dərdi? Ne olub ona? Deyir ki, ağlayır, akşam ağlayır, qorxusundan ki, səhərə çıxmayacaq. Ona göre ağlayır. Ve səhər ağlayır, Allah'ın qorxusundan ki, birden akşama çıxmaz. Buna göre ağlayır, səbəbidir bu. Yəni, neyə görə şücaətlikdən sayılmır ki, Peygamber sallallahu aleyhi ve sellem deyir bir hədisdə, aynən lə təməssuhu mən nar. İki göz var ki, o gözlərə o toxunmayacaq. İki göz var, o gözlərə ot toxunmayacaq. Aynun bəkət min xaşyətillə, o göz ki Allahın qorxusundan ağlayıb və aynun bətət təhrusu fi səbilillə. O göz ki Allah yolunda gecəliyib, yəni keşiş kəs, yəni keşik çəkib. Allah üçün Allah yolunda yatmayıb, qalıb, oyaq qalıb gözləri. Bu gözlərə ot toxunmayacaq, deyir Peyğəmbər sallallahu aleyhi ve sellem. Və hətta sələflərin birinə, biri o qədər ağlayır, o qədər ağlayır, o qədər ağlayır, gözlərində şahit eləyir. Tutulmağa başlayır. Və həkim çağırırlar. Həkim çağırırlar, müalicə eləsin. Və həkim deyir ki, mən çağaldıram səni. Gözləri müalicə eləyirəm sənin. Lakin bir səbəbdən, sən bir daha ağlamayacaqsan, bir daha ağlamasan sağaldıram. Deyir ki, vallahi, o gözlər ki, Allahın qorxusundan ondan yaş gəlmir, qalmasında xeyir yoxdur, deyir. Lütfi qoy, kör olun. Aydındır. Yəni, o gözlərin ki, Allah qorxusundan o gözdən yaş gəlmir, yəni, o gözlər nə qalıb ki, deyir. Qalmasında heç bir fayda yoxdur, deyir. Rahimallah. Aydındır. Yəni, onlar... Yəni, buna görə ağlayırdılar, ağlayırdılar Allah qorxusundan. Yəni, heç də eyb deyil. Yəni, o misallar var, cahillərin misallarını, ona fikir vermək lazım deyil. Aydındır. Bizdən əfsəl, bizdən imanda çox, bizdən Allah'a yaxın olan insanlar Allah qorxusundan gecə-gündüz ağlayırdılar.